Azərbaycan ordusunu minatan və artilleriya bölmələrində döyüş atışlı təlimlər keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, hərbi hissələrin çöl çıxışları dövründə keçirilən döyüş atışlı taktiki təlimlərdə bölmələrin komanda müşahidə məntəqəsinin açılması və atəş mövqeyini tutması tapşırıqları icra olunub. Keçirilən döyüş atışlı taktiki təlimlərin məqsədi atəş vasitələrindən düzgün istifadə etməklə tapşırıqların vaxtında və dəqiq icra edilməsi üçün şəxsi heyətin praktiki vərdişlərinin artırılması, eləcə də komandir heyətinin bölmələri idarə etmə bacarıqlarının təkmilləşdirilməsidir. Minatan və artilleriya vasitələri tələb olunan vaxt çərçivəsində atəş vəziyyətinə gətirilib, planlı və plandan kənar hədəflərə döyüş atışları yerinə yetirilib. Atəş!